Salam hörmətli müştərilər, hər vaxtınız xeyir olsun. Yeni bir həyət evi çəkib sizə təqdim edirik. Sultanba qəsəbəsində, hündür ərazidə şəxsi istifadə üçün tikilmiş 3 üç sotda həyət evidir. Həyət evinin, deməli, bayra ıı, ayrıca çıxışı olan 2 otaqdan ibarət hissəsi var. Bu nəzərdə tutulub kirayə vermək üçün və kirayədə verilib. 200 manat. Orta təmirli ee 2 otaqlı evdir. Bunun yenə deyirəm məqsəd burada kirayə verməkdir. Və kirayə də verilib artıq. Amma digər e, ev çox möhkəm tikilib. Cüt daşla tikilib. Və mərtəbə araları deməli kəmərlər atılıb. Yəni ikinci mərtəbədə rahat şəkildə əlavə olaraq tikə bilərsiz. Bu da ikinci otaqdır. Bu kirayə vermək üçün nəzərdə tutulmuş. 4 otaqlı evdir. Və təkrirləyirəm, artıq kirayə verilib, 200 manata burda daimi qalıq insanlar var. Evin özü çox möhkəm evdir. Bu sonradan əlavə olunan hissədir, təmirə ciddi şəkildə ehtiyac var bu hissədə, amma evin özü tam təmirli 4 otaqdan ibarət 19.5 metrin 9.5 metri, təxminən 20 metrinin 10 metriyə tikilmə 200 kvadratmetrdən ibarət evdir. Bura həyətidir. Daxil olduq həyətinə. Ehtiyat su çanı var. E, burada sənəd qeydiyyat yolu ilədir. Ümumiyyətlə Sultabə qəsəbəsində hamıda sənəd e, qeydiyyat yolu ilə olur. Sayğacları asan kommunal mərkəzlərində heç bir dövlət hüqumu ödəmədən adınıza keçirə bilərsiniz. Bir neçə ilin tikilisidir və Təşəkkür edirəm, şəxsi istifadə üçün tikilib. Çox möhkəm də tikilib. Təqdim edirəm otaqları bir-bir sizə. 30 kvadratmetrdən ibarət qonaq otağı var, təqdim edəcəm. Daha sonra mətbəx və yataq otağı 12 kvadratmetrdən ibarətdir və əlavə iki yataq otağı da var, 14 kvadratmetrdən ibarət. Artıq əşyaların yığılması üçün burada yer nəzərdə tutulub, kombinli aparatı Ariston və sair burada quraşdırılıb. Ev özü kürsülü evdir. Daxil olaq evin içərinə doğru. Təmirli, səliqəli evdir. Hamam, tualet ayrı-ayrıdır. Evin içindəy Otağıdır. 1000 manat. Burda ayaq yolusudur. Nəzərə alınıb, aksesuarlar quraşdırılacaq, tam hazır formada təhvil veriləcək. Belə daxil oluq evin içərinə. Bu e, zal istəsidir bu evin ümumi lükatı təxminən 30 kvadrat metrdən ibarətdir. Və bütün otaqların qapısı zala açılır. Çox e, möhkəm şəkildə evin təməli tökülüb, cüt daşla tikilib və bir neçə ilin tikilisidir, amma fikir verin. Və həmçinin də bir neçənin təmiridir. Amma fikir verin, necə təmiz səliqəli qalıb. Biz bu evi sahibindən qeyd edəcəyik satışda. Sahibindən bu ev satılacaq. Daha sonra İkinci yataq otağı təxminən 14-15 kvadrat metr bu yataq otağının ölçüsü var. Burdan keçirik. Digər yataq otağına. Bu digər yataq otağıdır. Təxminən 14 kvadrat metr də bunun ölçüsü var. Və sonda mətbəxi göstərim sizə. Mətbəxə də baxın. Burdan da mətbəxə keçəcəyik. Evin mətbəxindəyəm. Mətbəx mebeli qalır, təbii ki, çıxarılmır. Ətraflı məlumat əldə etmək istəsəniz, biz açıqlama bölməsində sahibinin nömrəsini qeyd eləyəcək, sahiblə birbaşa danışa bilərsiniz. Buyurun, bu qədər. Təşəkkür edirik. Sağ olun.